Aktrisa Ülviyə Xəlilbəyli aparıcısı olduğu programda barışdığı həyat yoldaşı aktyor Murad İsmaili qonaq edib. Olay yazır ki, mərhum xalq artisti Fuad Poladovun həyatından bəhs edən O3 programının sonuncu buraxılışında Murad da yer alıb. Aktyor mərhum sənətkar barədə xatirələrini bölüşüb. Qeyd edək ki, cütlüyün ayrıldığı barədə xəbərlər yayılsa da, Ülviyə Xəlilbəyli açıqlamasında aralarında yaranan söz-söhbət nəticəsində soyuqluq yarandığını, lakin boşanmadığını bildirmişdir.